Salam dəyərli izləyicilər. Bugün biz sizə banan hazırlayacağıq. Buna mutakidə deyirlər. Bananın içi üçün 1 stəkan un, 1 stəkan şəkər tozu, 1 dənə tvarok gedir. Xəmirinə isə 150 qram, 200 qram kərə yağı, nə qədər un apardı, kabartma tozu 1 çay qaşığından da az, vanil, bir çimdik tuz. Gəlin indi hazırlayaq. İçinə 1 stəkan un, 1 stəkan pesonu qarışdırırıq. Sonra tvaroku əlavə edirik. Bunu yaxşı-yaxşı qarışdırırıq. Xəmirimizin içi hazırdır. İndi isə xəmiri yoğuraq. Qabın içinə yağı boşaltdıq. Əziz izləyicilərim, bunu 1 stəkan, yəni 200 qram qatıq ya da simitan da gedir. Mən başda yadımdan çıxdı demək. Üzürlü sayın. İndi buna qatığı da əlavə edirik. Buna yarım çay qaşığından az kabartma tozu gedir. Vanil, karıştırırız. Əvvəl qaşıqla qarışdıraq. Mən bura 2 stəkan un əlavə eləmişəm. Hələ 1 stəkan da belə durur. Axırda mən sizə deyərəm ki, nə qədər un getdi. Xəmir yumşaq xəmir olmalıdır. Üçüncü stəkanı da əlavə elədim. Biraz da əlavə elədim. 3 stəkan yarım. Bax, xəmir. Artıq özünə qaldı. Xəmrimizdən 29 dənə kündə çıxdı. İndi biz bunları yayıb içərisinə o içlikdən qoyacaq. İndi biz bunu yayıb içinə iç qoyacaq. Bananlarım hazırdır.
İndi biz onu 180 dərəcə əvvəlcədən isidilmiş sobada pişirəcəyik. Bananlarımız hazırdır, pişiblər. Onların bir hissəsinin rəngini biraz tündətdim, bir hissəsini isə açıq rəng. Bizdə evdə belə də xoşlayırlar, elə də xoşlayırlar. Sizin ürəyiniz nə cür istəyir? İstəyərsiniz tünd eləyərsiniz, istəyərsiniz biraz açıq eləyərsiniz. Nuş olsun, kanalıma abunə olub, like etməyi unutmayın.